İşğaldan azad olunmuş Cəbrayıl rayonundayıq. Burada diplomatik korpusun nümayəndələri burada vəziyyətlə tanış oldular. Onlara Prezident Administrasiyasının şöbə müdürü, Prezidentin köməkçisi Hikmət Hacıyev onları müşayiət eləyir. Diplomatik korpusun nümayəndələrindən biri də təbii ki, bizə müharibə dövründə həmişə yanımızda olan Türkiyədir. Beləliklə, bizimlə canlı bağlantıda Türkiyənin Azərbaycandakı səfiri Erkan Özaraldır. Burada durumu gördünüz. Bununla bağlı fikirlərinizi almaq istəyirdik. Buradakı görüntüləri, Cəbrayilin durumunu da televizyonlarda görüntülərdən izləmişdik ama tabii bunları kendi gözümüzle görmek bambaşka, daha etkileyici burada olmak. Burada tahribatın boyutlarını çok açık biçimde görüyoruz. Cəbrayil şehri gördüğünüz gibi bir ayakta kalan bina yok burada. Ve diğer taraftan şu anda bulunduğumuz mezarlıktaki talanın, yağmanın nasıl olduğunu görüyoruz. Mezarların açılıp kemiklerin sağa sola saçılmış olması gerçekten de yürek parçalayıcı, insanlık dışı bir durum. Ve Azerbaycan bu zaferi kazandı. Büyük bir zafer bu. Sonuna kadar da haklı Azerbaycan. Beləliklə, bizimlə canlı bağlantıda Türkiyənin Azərbaycandakı səfiri Erkan Özaralıydı. İndi isə yolumuz təbii ki Zəngilanadır.